Bərəkətli bir ay, gözəl bir ay bizə üz tutub gəlməkdədir. Qad aqbələ iləykum şəhrullah bil bərəkəti və rəhməti vəl məğfirə. Elə bir ay ki, həm rəhmətlə, həm bərəkətlə, həm bağışlanmaqla bizə üz tutub. Yəni ki, müəyyən qədər onun sevincini duymaqdasınız. İnsan bəzən elə sevinir ki, bu ayın gəlişinə uşaq necə sevinər. Ona bir hədiyyə alsan, bu ayın xüsusi bir dənə sevinci var. Bu məsələnin bir tərəfidir. Həzrəti İmam Səccad deyir, Allahümmə, mənim Allahım, əlhimnə mərifətə fəzlihi. İlahi, bu ayı tanımağı mənə nəsib elə. Bu ay haqqında mənə bir mərifət əta elə. Tanıya bilin bu ayın həqiqəti nədir. Və iclalə hürmətihi. İlahi, lütf elə mənə bu ayın hörmətin, ehtiramını qoruyub saxlayın. Bu ayın hörmətini qoruyub saxlamaq hər birimizin borcudur. Hər birimizin. Hədisdə var, Ramazan ayı əvvəlu sənə, ilin ilk ayıdır. Əslində ilin ilk ayı Məhərrəmlidir axı, hə? Amma burada necədir? Necə izah verirlər alimlər? Buyururlar, mənəviyyat ilinin ilk ayıdır. Yəni, mənəvi cəhətdən istəyirsənsə başlayasan, bismillah, məyus olmusansa, qalx ayağa, yenidən başlaya bilərsən hər şeyə. Sıfırdan başlamaq istəyənsə buyur. Hərdən demirsən, təzə dünyaya gəlsəydim, belə olmazdı, nə bilim, filan günahları eləməzdim, sonradan etdiyim o günahları. Ya məsələn, hərdən görsən deyir, indiki vəziyyətdə başlasaydım, bir başqa cür başlayardım. Belə sözlər deyir bəşər, amma Allah Teala deyir ki, narahat olma. Hələ indi başla. Hələ bir təzədən başladın, sıfırdan. Düzdür, bir tərəfi sevincdir, amma bir tərəfi də böyük məsuliyyətdir. Adam biraz oturub düşünəndə ki, hansı süfrəyə gedirsən, kimlərlə oturacaqsan, kimlərlə süfrədə əyləşəcəksən, ənbiya, övliya, möminlər, mələklər, Allah dostları, ariflər, məsumlar, bir süfrə açıblar ki, hamımızı çağırıblar, adam biraz özünə qayıdır, özünə dönüş edir. Sonra baxır o süfrəyə, sonra o süfrənin kənarında oturanlara. Bir pilədə qaldırın mövzunu, süfrənin yiyəsi kimdir? Allahdır. Hələ onun əzəməti kifayətdir insana. O əzəmət kifayətdir insana.